Cədvəldə verilən məlumatın xətti, tərs və ya asılı dəyişən funksiya olduğunu müəyyən edin. Daha sonra həmin funksiyanın tənliyini yazın. Xətti, tərs və asılı dəyişən funksiyanın nə olduğunu müəyyənləşdirək. Xətti funksiyaya nəzər salaq. Xətti funksiya. Bu funksiyada y-in qiyməti birbaşa x-dən asılıdır. Yəni, y x-in sabit vahidinə bərabərdir. Hər iki tərəfi x-ə böldükdə, y böl x k-ya, yəni sabit vahidə bərabərdir. Bunu başqa cürdə ifadə edə bilərik. X-in qiyməti sabit vahid və y-in hasilinə bərabərdir. Yaxud x böl y başqa bir vahidə bərabərdir. Burada k-lar eyni deyil. Bu, sadəcə sabit bir əlaqədir. Bunların hər biri xətti funksiya nümunəsidir. Tərs funksiyaya baxaq. Tərs funksiya dedikdə əks əlaqə nəzərdə tutulur. Bu haqda danışmazdan əvvəl xətti funksiyanın bəzi işarələrinə baxaq. X artdıqca y də artır. X artır. Gəlin bunu sarı rənglə yazaq. Xətti funksiyanın tərifinə əsasən x artdıqda y də artacaq. Başqa bir xassəyə baxaq. X-i hər hansı bir sabit vahid dəfə artırsaq, məsələn, x-i 3-ə vursaq, y də həmin qədər artacaq. Buna aid nümunələrə baxa bilərik. Gəlin istənilən bir k seçək. Məsələn, 1. Y bərabər x olarsa, x 1-dən 3-ə dəyişdikdə, y də həmçinin 1-dən 3-ə artacaq. Ümid edirəm, aydın oldu. Yəni, buradakı y 3y-ə bərabər olacaq. X-i 3 dəfə artırsanız, y də 3 dəfə artacaq. Tərs funksiya. Y bərabər sabit vahid vur 1 böl x. Burada x əvəzinə 1 böl x yazılır. Hər tərəfi x-ə vursaq, y x bərabərdir sabit vahid alınacaq. Burada x və y-lərin yerini dəyişə bilərik. Bu funksiyanın xassələri nələrdir? X-i artırsaq, y necə dəyişəcək? X-in qiyməti artsa, y-in qiyməti azalacaq. Çünki düsturda 1 böl x var. Y-in qiyməti azalacaq. X-in qiymətini 3 dəfə artırsaq, y necə dəyişəcək? X-in qiymətini 3 dəfə artırsaq, bütün ifadənin qiymətini 3-də 1 dəfə azaltmış olarıq. Odur ki, y-in qiyməti 3-də 1 dəfə azalacaq. Bu, tərs funksiyanın xassələrindən biridir. Sonda isə asılı dəyişən funksiyasına nəzər salaq. Bu funksiyaya cəbr dərslərində çox rast gəlməyəcəksiniz. Asılı dəyişən funksiyasında birdən çox dəyişən var. Məsələn, bildiyiniz kimi düz bucaqlının sahəsi en və uzunluğun hasilinə bərabərdir. Bu, asılı dəyişən funksiyaya misal ola bilər. Sahənin nə qədər olduğu iki fərqli kəmiyyətdən asılıdır. Asılı dəyişən funksiyanın əsas xassəsi onun iki dəyişəni olmasıdır. Asılı dəyişən funksiya. Bu nümunədə iki dəyişən var. Bu cədvələ əsasən bəzi xassələri müəyyən edək. X artdıqda, yəni 1-dən 2-yə getdikdə, y necə dəyişir? 12-dən 6-ya gedir. Yəni, x 2 dəfə artdıqda, y 2 dəfə azalır, yaxud y 2-yə bölünür. X 1-dən 3-ə artır, yəni x 3-ə vurulur. Bu zaman y 3 dəfə azalacaq və ya 3-də 1 dəfə artacaq. Odur ki, bu xətti funksiya deyil. X artdıqca y azalır. Bu xətti funksiya deyil. Digər ikisi olmadığına görə, deməli, bu tərs funksiyadır. Bunu yoxlaya bilərik. X artdıqda y azalır. X-i hər hansı bir sabit ədəd dəfə artırdıqda, y həmin sabit ədəd dəfə azalır. Məsələn, x-i 3 dəfə artırdıqda, y-in qiyməti də 3-də 1 dəfə artır. Məsələn, əvvəlki qiymətlər x bərabərdir 1, y bərabər 12 olarsa, x bərabərdir 3, y bərabər 4 olacaq. Bu əlaqəni göstərən bir bərabərlik təyin etməliyik. Bildiyimiz kimi, tərs funksiyada x və y-in hasili müəyyən bir sabitlə bərabər olmalıdır. Gəlin, daha aydın olması üçün burada başqa bir x-y sütunu tərtib edək.
1 vur 12 bərabərdir 12. 2 vur 6 bərabərdir 12. 3 vur 4 bərabərdir 12. 4 vur 3 bərabərdir 12. Hər bir halda x və y hasili 12-yə bərabərdir. Bu əlaqəni göstərən bərabərliyi yazaq. X vur y bərabərdir 12. Bu tərs funksiyadır.